Neftçi indiyədək Zirə ilə 27 çempionat maçında qarşılaşıb. Bunlardan 8-ində qələbə qazanan Ağqaralar 12 dəfə məğlub olub. 7 oyun heç-heçə nəticələndi. Rəqib qapısından 29 top keçirən komandamız öz qapısından 28 top buraxıb. Neftçi bu mövsümün ilk dövrəsində Zirəlilərə 2-1 hesabı ilə qalib gəlib. Avqustun 26-sında Baxel Arena'da baş tutan görüşdə Flagmanın qollarını Godzu Edonio və Azər Əliyev vurublar. Rəqibin heyətində isə penaltidən Hamidu Keita fərqləndi. Geridə qalan 11 turdan sonra Neftçi 22 xalla 3-cü pilləni tutub. Zirə isə 19 xalla 4-cü yerdə qərarlaşır. Ağqaraların heyətində Vojislav Stankovic və İsmail Zülfüqarlı cəza səbəbindən maçı buraxacaq. Zirə kollektivində isə yalnız Hacağa Hacılı cəzalı olduğu üçün bu oyunda iştirak etməyəcək. Qeyd edək ki, Premier Liqanın 12-ci turu çərçivəsində oktyabrın 29-unda Zirə İdman Kompleksinin stadionunda keçiriləcək Zirə-Neftçi maçı saat 17:30-da başlanacaq.